مرحوم علامه امینی چه دی هندوستان ها اردا کتاب خانه دی جدیم کتاب اشتمیشتیم یازلو علینو شننده اردا بی حدیث و رو حدیثی آلم آقا نه قدر رو کتاب خانانون دوینه رئیسینه و باشتسینه یالواردم که قوی بی کتاب خانه ده من بی نیچه جون قالم او کتابی تاپم او حدیثی یازم کمو Çatın, tapba bax, sandıqa döydü, neçə gün vəxt lazım idi. Bir kitabxana iki, məsələn, 50 min cilt kitab oraya vurulurdu. Məcür tapba vurar. Dedi, olmaz iş, bir saatda qoymaram. Ürəyim de eləsin, de belə yor. Başladım ağlamağa, uşaq təkib. Ondan da o kitabxananın məhsulunun başçısını ürəyi mənə yandı müdürün dedi ki bir saat vəxt veriyəm məsələ bir saat gir bu kitabxanaya kitabxanadan varid oldum bir nəcür tapım elə varid olsağa getdim qəfəsənin qabağında dayandım dedim ya Əli əlimi uzatdım kitabı çəkdim gördüm həm onun kitablı dalı sizək gəzmişəm dedim ya Əli açdım kitabı gördüm həm onun hədisli ki dalı sizək gəlmişəm yazdım çıxdım 5 dəqiqə çəkmədi o kitabxananı idarə edən mənə dedi ki tapdım kitabı yazdım bu 50 min cilt kitabın içində dedim tapdım yazdım dedi nə cür tapdın axı dedim 2 dənə ya Əli xəstədir 2 dənə dedim ya Əli ya Əli nə oldu Əliyən məzhər əl-əsas təcrüt xoğunən ləkəfin nəvaib kull həm min bəxəm min səyən cəli bi vilayət kə ya Əli ya Əli ya Əli kull həm min hər qəm qüsum var hamısı dağlar denən ya Əli hala da iş becəriklər dava salıklar Əli var mısın Əli كل هم و غم سینزل به ولایتك يا علي يا علي يا علي